Yani Formula 1 heyecanı devam edir. Biz hazırda deniz kenarı bulvar parkındayız ve burada görürsünüz ki müxtəlif azərkeşlər üçün eğlenceler təşkil edilir ve belki ilerden farklı olarak azərkeşlər bu il Formula 1'in dünyaca məşhur bütün eğlenceli aktivasiyalarını bulvar ərazisində görə bilərlər. En popüler aktivasiyalardan biri məhz bu Pitstop Challenge'dir. Burada azərkeşlər Formula 1 boletinin təkərlərini mümkün olan en kısa zamanda değişmeye çalışırlar. Bir en sürətli komandası mükafatlar, o cümlədən imzalı eşyalar ve Patrick turu kazanma şansı elde edirlər. Her yıl olduğu kimi dəniz kenarı bulvar ərazisində yerleşen azərkeş komandasında, daha doğrusu zonasında bulvar forum geçirilir. Elə səslərdən də duyursunuz. Burada səhrənin karşısında təşkil olunan sesiyada dünyaca məşhur Formula 1 pilotları avtomobil həvəskarları ilə görüşürlər. Komandalar üçün ayrılmış vaxt ərzində azərkeşlər Formula 1 ulduzlarına öz sualarını verirlər. Onlardan avtomobil ve resim çektirmek imkanı kazanırlar. Böyle kadrlardan da gördüğünüz gibi hem harici turistler de burada akıl edildiler, burada adlar eğlencelerde iştirak edilir. Hepsini bizim yerli azərkeşler de burada adlar da oldukça çok eğlenceli. Hem konserden de gördüğünüz hem burada Pitstop'ta olan sıranın da ben de görürsünüz. Oldukça maraklı geçir. Bizim buradan turistlerle hem sohbetimiz oldu. Onlarda müsaibelere aldık. Herkesin tesiratlarda öğrendik. Hem tesiratları size teklif edelim. En yakışı netice gösteren komandalar 15 sentyabr It's great to be here in Azerbaijan. Azerbaycanda olmaqdan çox məmnunam. Yarışı səbirsizliklə gözləyirəm. Biz Niderland'dan gəlmişik. Qrupumuzla birlikdə bir çox yarışlara gedirik və bu yarış bizim üçün xüsusilə böyük əhəmiyyət kəsb edir. Ümid edirik ki, Max uğur qazanacaq. We love the people here. Türkiye'den geldik. İlk kez Bakü'deyiz. Bakü'yü, şehri ve insanlarını çok sevdik. Evimizde gibi hissettik. Bu benim 4. yarışım. Ortam çok güzel, bütün hazırlıklar çok güzel. Yarışı 4 gözle bekliyoruz. Biz 6 nəfərlik qrupla Niderland'dan gəlmişik. Bakü gözəl şəhərdir. Bu səhər şəhəri gəzmişik. İndi içəri şəhərə gedirik. Burada olmaqdan çox məmnunam. İnsanlar çox mehribandılar. Əvvəla bu çox böyük bir tədbirdir. Rəngarəng, yüksək abuhavalı bir məkandayıq. Gələnlərin üzü gülür. Auranı çox bəyəndim. Görə indi kim qalib gələcək? Düşünürəm ki, mühtəşəm bir həftə sonu bizi gözləyir. McLaren'in qalib olmağını istərdim. Amma bir Formula 1 həvəskarı kimi həm də yaxşı bir rəqabət gözləyirəm. Şəhəriniz çox gözəldir. Formula 1 üçün gəlmişik və Bakını gəzmək xüsusi həzz verdi. Təşkilatçılıq isə yüksək səviyyədədir. Treklər sərgəli, yollar genişdir. Formula 1 heyranı olaraq hər il bu yarışlarda tamaşaçı kimi iştirak edirik. London'dan gelmişim. Yarışmaya bakmak xüsusi zövqdü. Formula başlayana kimi şehrinizi gezdim. Her şey çok güzeldi. İlk dəfədir ki, Bakıdayıq. Çox həyəcanlıyıq. Çünki pərəstiş etdiyimiz pilotlar var. Şəhərinizə valih olduq. Hazırlıq tədbirləri də möhtəşəmdir. Bakı inanılmaz arxitekturaya sahib olan möhtəşəm şəhərdir. İnsanlar isə çox qonaqpərvərdilər. İçəri şəhər bizi valih etdi. Gəzməli yerləri çox gözəldir. Şəhərin insanları isə möhtəşəmdir.